deyim? Çıxıb bu ildə bambalıq eləyəcəkdim orada. Çıxıb yenə evlənirlər. Bambalıq eləmək çıxıram oraya. Evimi həll eləmək üçün 3 ildir çıxdım da verilişdə. Hansı bir işim həll olundu? Hansı bir işim? Evlənmək iş həll eləməkdir. 3000 manat pul verməyin iş həll olunur. Bilmədən yargılayırlar, danışırlar. Ağızlarına gələni. Xoş gələm xanım, tanımaya. Məni Xəldur'da küçələrdən götürdü. Amma Zauro yazdım mən. Zaur'un adamlarını yazdım. Heç biri mənim səsime səs vermədi. Görməzdən gəldilər. Və mənə evləndi. Aslan qaçışdırdılar ora. Yəni sən uşağın küçədə qalsın, əsas aslan məsələsidir. Aslan gəlsin. Hüseyin'i indir, Hüseyin'i çağırmıyor. Seyran duyunandı ki, belki Zaur'un xəbəri. Zaur'un niyə xəbəri yoxdur? Yaxşı xəbəri var. İzləmirlər mənim canlımı. Anlattılar məni. Ev verirlər. 94.000 manat verirlər. Pul verirlər. 10 verirlər. Hani? Hamısını adına yazdırdınız ki, Türkiye verdiniz. 1 manatı görmedim o 94.000 manattan. Danışanda aftafa olmak lazım değil. Aftafa olmak lazım değil. Aftafanız göt yumağa lazımdı. Pok yumağı temizlemeye lazımdı. Aftafa olmayın. Kişi olun. Gayretli olun. Sözü düzünü deyin. 72 olmuyor. Götü giren olmuyor. Daha əsəb xəstəsələ uzatır məni. Eləyərdi də. 3 ildir mən o verilişə çıxıram. Daha neçə il çıxacaqdım ki, mənim evimi təhlil edəcəkdilər. Niye demirsiniz ki? Yetim uşaqdır. Bədbəxt uşaqdır. Arkasında anası yoktur. Atası yoktur. Bacı yok. Kardeş yok. Dayı yok. Əmi yok. Nene yok. Baba yok. Niye ondan istifadə elədiniz? Niye anlattınız atış küçələrə? 3 ildir vay-vay elədim o verilişlərdə. Dəşkalar gələndə, kanaldan çıxanda qaçırdı, pul ver, pul ver. Mən vicdanla sıxışdırmırdım sizdən pul almağa. Ben deyirdim, sağ olsun, mən problemi həll edəcəklər. Yük olmayın bunlara. Pulunu istəməyin bunların. Zaur mənə borcu deyil. Mən də Zaur'a çıxmağa borcu deyiləm. Zaur'a mənə borcu yoxdur, amma mənə borcum var. Gəl burada əl çalmaya. Ne kadar əl çalacağım? İşe koydular. 2 il işledim, qeyri-rəsmi işledim. İşe koydular. Olay yaşlı görürsünüz. Götü giren olmuyor. Şampun olmuyor. Qeyrətiniz olsun. Hani benim senetlerim yeni yok açıp. Ay şey onun içinde. Hazır içinde. Belki de o şey var ya. Onun içinde doğdum. Belki de öyle. Məhəmmədə kitap zamanı. Kör gözlerini soğusun diye iş veriblər sənə. İş veriblər, Allah köməkləri olsun. Gör burada yazılır bir mənə olan iş verdiği yer. Qeyri-rəsmi işləməyə ne var ki? Hani? Demir yollarında işləmişim ilk. Demir yolunda. 2016-2018'e kadar. Gilan emimcidə işləmişəm. 2018'den 2020'ye kadar. Game Construction'da işləmişəm. 2020'den 21. ile kadar. Ondan sonra hard işləmişəmsə, qeyri-rəsmi işləmişəm. Allahsız danışmayın. Allah'ınız olsun, qeyretiniz olsun. Bu. Bunu gösterdik. Allah sizi xəstə eləsin. Allah bəlanızı versin. Gel. Bunların da mənim adıma 92.000 pulu, 94.000 pulu yazdırdıqlarıdır. Poxuyan olsam sənkinlər çoxdan yardımcımdır. Zaur'un tülleyləri gəlib burada. Məni şey eləyir. Zaur'u pis sözlümüşəm mən.
Cındır yığını. Bax. Baxın. Nərmanov rayonunda olub bu hadisə. 24-4-cü 2004-cü ildə. Aprelin 24-ü. Bax. Bu dollara yazılıb. 54.300 ABŞ dolları. Gördünüz? Gördün? Hani bu pulun akıbəti? 54.300. Səni Amerikaya göndərir, təhsil almağa. Bədəl Hüseyin Familoğlu'nun Bakı şəhər Yasma rayonu 2 Akim Apos küçəsi. Güya mənim adıma pul var. O, Amerika'da oxumaq üçün. Niyə bunu demirsiniz? Canan, Beysər sən nəslindir, əcladındır, nəslindir, kökündür.